ki, tamaşaçılara da hoş geldi. Yani gergin oyun getirdi, moralı oyun getirdi. Böyle fikirleşirəm. Bəli, bu ağır. Yani bilirdi, en güzlü cəhətləri hava toplardı. Ona karşı da yani, maksimum çalışdı uşaqlar. Uşaqlara öz mükadırına göre təşəkkür bildirdim. Sınıf komandasını təbrik edelim daha beni. Onlar o gələn onları da burada yaptılar. Her oyun bizim için ne qələbə verir, bize təcrübə verir. Her oyundan ne qələbə verir. Qələbənin günləri. Yani qoldan sonra deməzdim. Mesela problem yarandı. Olur. Qoldakı elə mükəmməl yol vurdu Emir Abdullah. Yani, uşaqlar da oradan mükəmməl.